nələr baş verir? Əslinə qalsa Ukraynanın hücumu gözlənilməz oldu, qəfil oldu Kurska hücumu. Siz necə hesab edirsiniz? Ukrayna bu əraziləri, yəni hal-hazırda nəzarət etdiyi Rusiya ərazilərini geri qaytaracaq, yoxsa orada möhkəmlənəcək və daha çox ərazilərə doğru irəliləyəcək? Buyurun. Afət xanım, iki ssenari var. Birinci ssenarisinin dediyiniz kimi, Ukrayna ordusu həmin ərazidə möhkəmlənəcək. Çünki həmin əraziləri uzun müddət nəzarətdə saxlaya bilsə, bu gələcək danışıqlarda nə zaman olacağını biz hələ bilmirik. Ukraynanın əlini gücləndirə bilər. Çünki Rusiya da Ukrayna ərazilərini işğal edib, indi Ukrayna da Rusiya ərazilərini nəzarətə götürüb. Yəni, belə deyək də, alver predmetinə çevrilə bilər gələcək və tarixi bəlli olmayan danışıqlarda. İkinci ssenari odur ki, müəyyən müddətdən sonra Ukrayna ordusu o ərazidən çıxmaq məcburiyyətində qala bilər. Çünki niyə? Bu əməliyyat Rusiya və Rusiya prezidenti Putinin imicinə çox böyük zərbə oldu. Və dünən siz, bilmirəm, fikir verdiniz ya yox, Vladimir Putin kimi Təhlükəsiz Şurasının iclasını çağırmışdı, çox narahat və narazıdır. Təsəvvür edin, Kursk vilayət qubernatorun sözünü kəsdi. Kursk vilayətin qubernatoru son məlumatları prezidentin diqqətinə çatdıranda ki, nə qədər ərazi işğal olunub, onun sözünü kəsdi, bu sənin məsələn deyil. Sən bəzi mülki insanların oradan köçürülməsi haqqında bizə məlumat ver, nə qədər kilometr itirmişik, o hərbçilərin məsələsi. Bu haqda sən danışma, ağzının üstündən vurdu. Halbuki, bəli, yəni, Rusiya ordusu belə deyək də, çıspağa sürəti ilə Ukraynada irəliləyirsə və bu irəliləmə nəticəsində minlərlə hərbçisini itirirsə, Ukrayna ordusu bir günün, iki günün içində, yəni Rusiyanın 3 ay, 5 ayda əldə edə bilmədiyi ərazilərdən daha çox ərazi ələ keçirdi, sürətlə irəliləyir. Bu niyə baş verdi? Rusiya ordusu müharibə başlayandan bəli çox böyük itkilərlə özləşib. Zabit heyətini itirib, böyük ehtimalla, peşəkar zabit heyətini itirib. Olan qalan zabitlər də, belə deyək, peşəkar deyirlər böyük ehtimalla. Üstə gəldi, Rusiya ordusunda böyük korrupsiya əməlləri ilə bağlı həbslər həyata keçirib. Məsələn, Rusiya Müdafiə Nazirinin neçə müavinə həbs olunub korrupsiya əməlləri ilə bağlı. Ya peşəkar səviyyədə o müharibə aparmaq iqtidarında olmayan bir ordu ilə biz üzrəyik. Halbuki, hər zaman danışılardır ki, Rusiya böyük orduya malikdir, Sovetlərdən qalma, böyük zabit heyəti var, istənilən ölkəni darmadağın edə bilərlər, Gürcüstan torpaqlarını işğal etdilər, o digər ərazilərdə də bunu edə bilərlər. Amma Ukrayna müharibəsi göstərdi ki, çox böyük, belə deyək də, çox böyük boşluqları var Rusiya ordusunun. Üstə gəldə, məsələn, Putin inandırırdı ki, hamını, Rusiya cəmiyyətini və dünyanı, Ukrayna ilə savaşda yalnız müqavilələ əsasında Rusiyalı hərbçilər savaşırlar. Yəni, hərbi xidmətə çağırılan gənclər müharibəyə sövq edilmirlər. Amma Ukrayna ordusunun Kurska hücumu göstərdi ki, öldürülənlər və əsir götürülənlər içərisində daha çox hərbi mükəlləfiyyət daşıyan Rusiya vətəndaşıdır. Bu niyə baş verdi? Həqiqətən Putin sözündə həqiqət ondan ibarət ki, doğrudan da hərbi mükəlləfiyyəti olan Rus gəncləri o müharibəyə göndərmirlər. Amma həmin gənclər sərhəddə qorunmağa cəlb edirlər. Ukraynada məhz sərhəddə hücum etdi və orada peşəkar ordu yox idi Rusiyanın. O gənclər də savaşmaq istəmədi, tez təslim oldular. Sizin də dediyiniz kimi, Çeçen briqadalar da vardı ki, onlar da sərhəddə tapışırmışlar. Onlar da bir çox onu əsir götürdü Ukrayna ordusu. Bu da Ukrayna üçün çox vacib. Niyə? Götürdüyü əsirləri gələcəkdə öz əsirlərinə dəyişə bilər çox rahatlar. Üstə gəldə, Rusiya ordusunun qeyri-peşəkarlığına dair bir misaldan. Deməli, böyük bir maşın kanunu göndəriblər o istiqamətdə. Ukrayna ordusu dronlarla və digər artilleriya qurğularının həmin kanun, maşın kanunu darmadağın edib. Son məlumatlara görə Rusiya həmin ərazidə 300-lə 500 arasında hərbçi itirib bombardmanın nəticəsində. Və buna görə Rusiyanın özündə də ciddi müzakirələrə başlayıb. Hətta Rusiya ordusunu müdafiə edən o blogerlər belə Rusiya Müdafiə Nazirini tənqid edirlər ki, bu yəni açıq ərazidə maşın karvanı niyə göndərilir ki, bilə-bilə ki, Ukrayna onları edəcək. Amma yenə də qayıdırıq sualın vacib hissəsinə ki, Ukrayna bundan sonra nə edəcək? Yəni, niyə də dedim ki, ya orada möhkəmlənəcək, bu çox çətindir. Çünki Putin indi bütün gücünü ora verəcək ki, oradan çıxartsın Ukrayna ordusunu. Çünki elə böyük imic zərbəsinə uğradı ki, Putin və Rusiya. İkinci dünya müharibəsindən sonra Sovetlər Birliyi keçmiş Sovet və Rusiya heç bir ərazi itirməmişdi. Yəni, Ukrayna ortaya sadə məntiq qoydu. Nədir bu məntiq? Sən mənim ərazilərimi işğal etdin. Sən mənim ərazilərimə soxuldun, sən mənim vətəndaşlarımı öldürdün. Mən də sənin ərazimə soxulacam,
sənə əziyyət verəcəm. Necə ki, bunu həyata keçirdi. İndi artıq, necə ki, 3 ildir müharibədə Ukraynalı vətəndaşlar qaçqın düşürlər, evlərini itirirlər, ölürlər, həlak olurlar. Eyni durumla indi Rusiya vətəndaşları üzləşiblər. Kursk'da, Belqrad'da. Artıq 100 minə qədər insan, Rusiyalı vətəndaş evini tərk edib, evlər dağılıb, bombardman edilib. Kursla Moskva arasında da məsafə də çox uzaq deyil. Yəni, Ukrayna tankları sürətlə getsələr, mənim bir neçə zadı Moskvaya da çata bilər, amma belə bir hədəf əlbəttə ki, yoxdur. Kurskanda nəyə görə Rusiya üçün vacibdir? Orada iki mərkəz var ki, bu Rusiya üçün çox əhəmiyyətlidir. Birinci atom elektrik stansiyası var orada. İkincisi, Rusiya indi müharibədən sonra Avropaya qaz nəqlini azaltsa da, yenə də Kursk ətrafında qaz paylayıcı mərkəzi var Rusiyanın. Oradan da qaz ötürür hazırda. Ukrayna ordusu atom elektrik stansiyasına yaxınlaşa bilməsə də, bu çox böyük hədəf olardı. Heç Ukrayna belə bir hədəfdir. Amma qaz paylayıcı mərkəzə çox yaxındır Ukrayna ordusu. Bu Rusiya artıq problem yaradı. Ona görə Putin nə gücü varsa həmin hissəyə göndərəcək. Bütün ordu, peşəkarları, qeyri-peşəkarları, yəni o minlərlə insanı itirsə də, hərbçisini itirsə də çalışacaq o Kursk vilayətini tez nəzarətə götürsün. Ona görə mən düşünürəm ki, Ukrayna ordu komandanlığı və Ukrayna hakimiyyəti çox böyük riskə getmədən ola bilsin hansısa mərhələdə ordu hissələrini geri çəksin. Zatən onsa Rusiyaya çox ciddi zərbə dəydi. Ciddi və uğurları var Ukraynanın. Və mən hesab edirəm ki, bəziləri rus bələstlər Ukrayna prezidentini belə qərbin kuklası adlandırırlar. Güya Amerika və Avropa nə desə Zelenski onu yerinə yetirəcək. Bu belə deyil. Məsələn, son əməliyyatda mən düşünürəm ki, Ukrayna hərbi komandanlığı hakimiyyətinə birgə məhvi hazırlayıb. Bəlkə də qərbin bundan xəbəri olub. Çünki məhvi hazırlanmasaydı, Rusiya kəşfiyyatının bu hücumdan əvvəlcədən xəbəri olacaqdı və qarşısını alacaqdı. Qərblə də paylaşsaydı bu Ukrayna hakimiyyəti, ordu komandanlığı bu hücum planı ilə, bu halda Rusiya kəşfiyyatının xəbər əlinə keçəcək. Çünki Rusiya kəşfiyyatı qərb ölkələrində də gücü var. Bizdə məşhur bir söz var, yəni iki nəfərin bildiyi artıq sir deyil. Təsəvvür edir, bu məxfi əməliyyat barədə daha çox ölkə, daha çox mərkəz bilsəydi, Rusiya bundan xəbərdar olacaq. Ona görə də kim ki Zelenskinin qərbin kuklası adlandırır, yanılırlar. Zelenski və ordu komandanı bu əməliyyatı məhvi hazırlayıb və çox da uğurlu bir əməliyyat həyata keçirdilər.